gətirdiyi bıçaqla birbaşa mənim nəvəmə 6 dənə bıçaq zərbələri yetirdi. Və həmin dəqiqədə uşaq orada canını qətlə yetirdi. 2019-cu ilin aprelin 22-sində qətlə yetirilmiş Qazax rayonu Çaylı kənd sakini Rahil Cəlaləddinin nənəsi Səfura Vəliyeva nəvəsinin Məhərrəm Qocayev tərəfindən öldürüldüyünü deyir. Səfura Vəliyevanın sözlərinə görə, axşam saat 8 radələrində nəvəsi yoldaşları ilə Çaylı kəndində yerləşən çayxanada olub. Rahil Məhərrəmovdan ona olan borcunu tələb etdikdən bir müddət sonra dostlar arasında dava düşüb və Məhərrəm Qocayev Rahil Cəlaləddinə 6 bıçaq zərbəsi yetirib. Onların arasında heç biri, yəni o tam ekranda görünür. Çayxananın video görüntüləri var. Orada görünür ki, bunlar çox mehribancasına oturub çay içirlər. Mənim nəvəm də deyir ki, mənim borcumu da verir. Onlar çıxıblar çayxanadan çölə. Oğlan çıxıb, bir də mənim nəvəm. İkisi də gediblər. Elə olar, çölə çatanda görünür ki, deyib yoxumdur, vermirəm belə. Evdən gətirdiyi bıçaqla birbaşa mənim nəvəmə 6 dənə bıçaq zərbələri yetirdi. Və həmin dəqiqədə uşaq orada canını qətlə yetirdi. İlkin istintaqdan sonra cinayət işi Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib və işi hakim Elmin Rüstəmov aparıb. Səfura Vəliyeva iddia edir ki, prokuror cinayətkar Məhərrəm Qocayeva 10 il həbs qətimkan tədbiri seçilməsini istəsə də, hakim 120.1-ci maddə ilə açılan cinayət işinə 7 il 6 ay həbs cəzası verir. Bəli, bundan sonra bu ittiham məhkəmə işini Qazax rayon prokurorluğunun və müstəntiq Kənan bu işi apardı. Sonra ilkin istintaq bitdikdən sonra göndərdilər Gəncə Ağır Cinayətlər Məhkəməsinə. Ağır Cinayətlər Məhkəməsində də hakim Elmin Rüstəmovun rəhbərliyi ilə bu cinayət işi ilkin iclasları, məhkəmənin iclası iyul ayının 24-ündə keçir. Prokurorun ittihamnaməsinlə, yəni təkidinlə 10 il ona həbs qəti imkan tədbiri verilməsini tələb etdi. Prokuror tələb etdi. 10 il tələb etdi. Yəni bu maddədə 9 ildən 14 ilə qədərdi. Prokuror da dedi, uşağın 17 yaşı tamam olmadığına görə bir sıra instansiyalar var da. Onlara görə dedi, biz bu bağışlanır və son 10-da dayanmalıyıq. Qətlə yetirilən Rahil Cəlaləddinin nənəsi, nəvəsinin qətlə yetirən şəxsə təyin olunmuş həbs müddətindən narazı olduğunu və hakimin qərarının rüşvətlə əlaqədar olduğunu bildirib. O deyir ki, nəvəsinin cinayət işinə qarşı çıxarılan ədalətsiz hökmə görə ölkə prezidentinə, baş prokuror Zakir Qaralova, Ədliyyə Nazirliyinə və bütün aidiyyatı qurumlara müraciət edəcək. Qanun vətəndaş üçündür, vətəndaş qanun üçündür. Və o, amma buna baxmayaraq, bundan açıq aydın görünür ki, burada rüşvət məsələsi var. Apellyasiya lazım gələrsə, Respublika Prezidentinə, Ədliyyə Müşaviri Fikrət Məmmədova, Respublikanın baş prokuroru Zakir Qaralova və lazım gələrsə, bütün başqa instansiyalara müraciət edəcəm. Sonunda xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.